Salam, hər vaxtınız xeyir olsun, əziz və hörmətli izləyicilər. Soydaş proqramının növbəti buraxılışında xoş gördük sizləri. Hörmətli izləyicilərimiz, bildiyiniz kimi, fevral ayının 21-i Beynəlxalq Ana Dili günüdür və çox yaxşı bilirik ki, dünyada yaşayan 50 milyondan artıq Azərbaycan türkünün əksəriyyətinin yerləşdiyi İran İslam Respublikasında yaşayan soydaşlarımız məhz ana dili ilə bağlı uzun illərdir ki, problemlərlə özləşiblər. Və onların Beynəlxalq Ana Dili günündə artıq 1999-cu ildən başlanan və beynəlxalq səviyyədə qeyd olunan Beynəlxalq Ana Dili günü çərçivələrində hər zaman Güney Azərbaycanda artıq 17 ildir ki, Beynəlxalq Ana Dili günü müxtəlif səviyyələrdə qeyd olunur, evlərdə, müxtəlif yığıncaqlarda. Hər halda bu problem tarixi Azərbaycan coğrafiyasının ən çox Güney Azərbaycan bölümündə qabaran problemdir və bugünkü verilişimizdə də elə Beynəlxalq Ana Dili günü ərəfəsində, eyni zamanda nəzərə alsaq ki, 26 fevralda da İranda parlament seçkiləri keçiriləcək. Bu parlament seçkilərinin soydaşlarımıza nə kimi təsirləri var? Bütün bu məsələlərə aydınlıq gətirmək istəyirik bugünkü verilişimizdə və bugünkü qonağımız Güney Azərbaycandan olan milli fəal, hörmətli Hatəm Şahsevəndir. Hatəm bəy, xoş gəldiniz. Çox sağ olun. Təşəkkür edirik gəldiyinizə görə. Hər halda bu ümumi işimizdir təbii ki və hər 21 fevralda, yəni 2 isfənd olur hicri şəmsi təqvimlə. Güneydə də mən də uzun zaman həmin mərasimlərdə iştirak etmişəm. Amma hər zaman bizə irad tuturlar ki, hey yığışırsınız, danışırsınız və sonuc olmur. Hər halda bu tədbirlərin keçirilməsi, bu sözlərin deyilməsi, hər 21 fevralda Beynəlxalq Ana Dili günü ərəfəsində bu kimi tədbirlərin keçirilməsi özü də vacibdir və mənə gəlir ki, müəyyən mənada təsirlidir. Gəlin qayıdaq Güneyə. Güneydə ana dili ilə bağlı problem dedikdə biz nəyi nəzərdə tuturuq? Bu məsələ haqqında yəqin ki, bizim izləyicilərimizdən bu məsələnin mahiyyətindən xəbərdar olmayanlar da ola bilər. Bəli. Doğru qeyd etdiniz, 35-40 milyon arasında əhali yaşayan, yəni Güney Azərbaycan, İran əhalisi, İran ərazisində yaşayan Güney Azərbaycanlılar, deməli 200-liyə yaxındır, 180-lidir bu problemi yaşayırlar. Yəni bunların öz dilində, yəni ana dilində təhsil almaqdan və yaxud heç bir yəni, o təhsil mərkəzində ya başqa bir ümumi yerlərdə, yəni öz ana dillərində danışmaqdan belə hətta çəkinirlər. Əslində bu problem yəni ki, çox qabarıqdır, düzdür. Çox vaxtlar beynəlxalq təşkilatlar bu məsələyə çox belə üzdən yanaşırlar. Bu böyük bir yəni ki, problemdir ki, Güney Azərbaycanda yəni millət neçə illərdir, yəni hətta deyim 100 illərdir ki, bu problemi yaşayırlar. Son günlərdə fikir yetirsəz əgər, yəni 21 fevral 2 isfənd ana dili gününə münasibəti ilə indi başlanıbdır artıq yəni bir hərəkətləri olmağa, nəsə bir müraciətlər olmaq Təbrizdə, başqa şəhərlərdə yəni, tədbirlərin keçirilməsi. Bəli, hökumət yenə başlayıb ki, yəni ki, o repressiya maşını deyərlər işə salıbdır, yəni həbs olunmalar başlayıbdır, məhkəmələrə çağırılanlar vardır. Bildiyiniz üçün 5 nəfər o günləri 2-3 gün bundan qabaq çağırılıbdır, yəni ki, Ərdəbil məhkəməsinə çağırılıblar. Hətta onların özlərinin həbs olunma bu dəqiqə təhlükəsi vardır. Biri Abbasli Sahin xanımı, yəni Rüqəyyə Əlizadə xanımdır ki, sonra o birisi, yəni milli fəallar, bunlar hamısı Güney Azərbaycanda, yəni 2 isfənd, 21 fevral ana dili günü münasibətilə, yəni o keçirilən mərasimlər ki, var ki, bunların qarşısını almağı, yəni onların hamısının qarşısını almağı məqsədi güdür. Amma indi ana dili deyəndə ki, ana dili Azərbaycanda, Güney Azərbaycan, əlbəttə bilmən, Güney Azərbaycan güneyin nəzərində duran. Güney Azərbaycanda ana dili həmişə problem olubdur. Yəni ki, biz neçə illərdir, yəni bunu hakimiyyətə, rejimə yəni çatdırmışıq, çatdırırıq. Hətta indi də görürsən ki, yəni milli fəallarımız, yəni hətta cəmaat özü açıq-açıq deyirlər ki, bizim ən birinci problemimiz, yəni bizim dil problemimizdir. Yəni din azadlığı, dil azadlığı, dil hüququ verilməlidir cəmaata. Amma hakimiyyət yenə qulaq ardına vurur, yəni heç bir yəni bir reaksiya yoxdur bu məsələdə. Hatəm bəy, əslində bu məsələyə həm mənəvi, həm də hüquqi aspektdən yanaşmaq olar. Martin Heidegger, yəni tanınmış Alman filosofu deyir ki, dil varlığın evidir. Mən də uzun illər Güneydə yaşamışam. O dil problemli millətin yaşamasının, o dil problemli millətin həyat tərzinə nə dərəcədə təsir etməsinin şahidi olmuşam. Siz də orada doğulmuşsunuz təbii ki.
və bilirsiniz, problemi köklü olaraq bilirsiniz. Dil məsələsində sizcə rəsmi Tehranın, siz bayaqları yüz illərlə dediniz, bu ola bilsin sizin subyektiv fikrinizdir. Mənə də gəlir ki, bu dillə bağlı olaraq əsas problemlər elə Pəhləvilər dönəmindən sonra başladı. Çünki ondan öncə Qazarlar dönəmində güneydə ya İran coğrafiyasında, ya Məmaliki, Məhrusiyyə, Qafqazda, Qafqazda, yəni Qacarda, özür istəyirəm, hər hansı bir bundan bağlı problem olmayıb. Yəni, fars dilində danışmaq belə Qazarlar üçün problem olmayıb, nəinki farsların da türkçə danışması ilə bağlı problem olmayıb. Bu əsas şovinist düşüncə Pəhləvilər dönəmindən sonra 30-cu illərdən meydana çıxdı və hətta monarxiya devrildi 1979-cu ildə, yerinə İslam Respublikası gəldi, bu tendensiya dəyişmədi İran üçün. İran İslam Respublikası Konstitusiyasında 15-ci maddə, 19-cu maddədə bunlar təsbit olunsa da, bu məsələdə dövlət dirənir, hakimiyyət dirənir millətə qarşı. Sizcə, nədən qorxurlar? Dil məsələsində türklərdən, Azərbaycan türklərindən çəkinmənin anlamı nədir? Qanuna baxanda, İran qanununa baxanda, ana dilik 15-ci bənddə siz dediyiniz üçün bəli. 15-ci bənddə nə deyir? Deyir ki, İranda yaşayan, İran ərazisində yaşayan hər bir millət ya etniklər, qeyri-fars ya fars fərqi yoxdur. İran rəsmi dili, rəsmi dövlət dili fars dilidir. Amma fars dilinin yanında da qeyri-hökumət, qeyri-fars millətlərin dili tədris oluna bilər, istifadə oluna bilər. Doğru. Amma dövlətin rəsmi dili, bunu qeyd eləyir dəqiqən, dövlətin rəsmi dili fars dilidir. İdarələrdə, hökumət idarələrində zanda dil fars dilində olmalıdır. Dərs kitabları, dərsliklər, zətlər hamısı fars dilində olmalıdır. Bu əslində özü heç tam yanlış bir demokratik bir bənd deyil yanlış. Bu bəndin özündə nəsə vardır. Çünki burada deyir ki, rəsmi dövlət dili fars dilidir. Düzdür, o birisi etniklərin də dillərin az da olsa biraz hüququn tanıyır. Amma bu elə həman fars dilini rəsmi dil sayma, kitabların, nə bilim dərsliklərin bu dildə olması elə bizim deyəndə yəni etniklərin bütün xalqların Azərbaycanlı, Kürd, nə bilim Bəluz, Lor, orada İranda başqa millətlər ki vardı. Onların dilini sıxışdırılmasına hesablanmış bir bənd. Bir tərəfdən də gəlir deyir ki, 19-cu bənd var. 19-cu bənddə deyir ki, İran ərazisində yaşayan bütün xalqlar rəngindən, dinindən, irqindən asılı olmayalar. Bütün hüquqları bərabərdir. Doğru. Burada tənaquz yaranır, görürsünüz. 15-ci təzad bənddə, var. Təzad var, tamamilə. 19-cu bənddən, 15-ci bənddə təzad var. 19-cu bənddə deyir. Deyir ki, bütün rəngindən, millətindən, etnikindən asılı olmayaraq bütün millətlərin, bütün hüquqları bərabərdir. Yəni ki, qanunvericilikdə, İran qanunvericiliyində dəyişikliklər olmalıdır. Yəni, mən belə başa düşürəm ki, Hatəm bəy, təkcə məsələ ana dilində məktəblərin açılması ilə də bitmir. Yəni, dilin rəsmi olması, yəni siz milli fəallar mübarizənizdə dilin rəsmi olmasını istəyirsiniz. Belə, mən belə başa düşürəm, doğru mu? Bəli, tamamilə. Bunun hansı mərhələləri var? Yəni, necə buna nail olmaq olar? Bax, 37 ildir İran İslam Respublikası qurulub. İnqilabın ilk illərində nisbi dəyişikliklər oldu, yəni Pəhləvi dönəminə baxanda nisbətən müəyyən qəzetlər, jurnallar, hətta televiziya proqramları da səhv etməsə olmuşdu. Bugün də İran hakimiyyəti deyir ki, Təbrizdə, Ərdəbildə, Urmiyyədə, Zəncanda və başqa şəhərlərdə sizin dildə, yəni ana dilimizdə məktəblər var. Mən o prosesin şahidi olduğuma görə ona ana dili demək olmaz, yəni dilin quruluşu, yəni... Tamamilə ki, farsçadır. Yəni, bu biraz qeyri-səmimi səslənir. Mən demək istəyirəm ki, baxın, həmin dönəmdə İran hakimiyyəti bu haqları nisbətən tanımaq istəyirdi, amma Təbrizdəki proseslər və təbii ki, baş verən müharibələr, İran-İraq müharibəsi dönəmində bəlkə də bunlar bir fürsət oldu ki, yenidən Azərbaycan türklərinin haqqı, eyni zamanda bizim soydaşlarımızın haqlarının kənarında digər etniklərin haqlarının tapdanması. Amma böyük çoxluq olaraq, yəni ölkənin yarıdan çox əhalisi türk olduğunu nəzərə alaraq, yəni Azərbaycanlıların, Azərbaycan türklərinin və eyni zamanda türklərin
assimilasiyada məruz qalması və bu haqlardan məhrum olması daha çox qabar. Bax, siz bu 37 ildə görürsünüz ki, hakimiyyətin mövqeyi belədir. İslahatçı da gəlib, mühafizəkar da gəlib, hər hansı bir şey dəyişmir. Bax, bugün hansı mərhələləri keçmək olar yenidən bu mübarizə üçün? Mən yenə bayaqçı söhbətə qayıdım. Qazar dövrünə mən deyim 200 il ki, yəni assimilasiya siyasəti demək olar ki, İranda getdi, əritmə siyasəti. Qazar dövründə də düzdür. Hakimiyyətdə türklər olsa, Qazarlar türk tayfalardır. Türklər olsalar da yenə də rəsmi dil fars dili idi. Türk dili düzdür. Dərbarda, sarayda istifadə olunurdu. Amma rəsmi dil, yenə dövlət dili fars dili idi. Yəni əritmə siyasəti mən bayaq dediyim kimi 200 ilə yaxındır ki, gedirdi İranda. Düzdür, indi bu dəqiqə 75 milyon, 80 milyonluq İran əhalisinin özləri dediyi kimi 52% Azərbaycan türkləridir. Yəni 35 milyon, 40 milyon burada Azərbaycan türkləri yaşayır. Bunların bir dənə dil azadlığı yoxdur. Dil azadlığı olmayan yerdə dil inkişaf eləyəməz. 100% o dil yəni ki, inkişaf eləyə bilməz. Dili sıxılan uşaq məktəbdə, o uşağın ki, dilin sən onu alırsansa, əgər məktəbdə öz dilində təhsil almırsa, bu uşaq istər-istəməz onsuz təhqir olunmuş hesab olunur. Gəlin biraz, bu ictimaiyə də qayıdanda... Siz öz uşaqlıq dönəmizdən stat gətirin. Məsələn, mən xatirələr var, dostlar danışırdılar, mən həmin dönəmdə İranda olmamışam, amma sonraki dönəmdə, məsələn, orta məktəbdə ikili şəxsiyyət meydana, bax, o, tamam. Siz necə görürsünüz o problemi, yəni şahid olmuşsunuz ona görə? Tamamilə, indi də biz özümüz oxuyanda da məktəbdə, yəni biz 7 yaşına, 6 yaşına qədər türksə, yəni öz dilimizdə danışırıq evdə. Məktəbə gedəndə, məktəbə ayaq qoydun, sən məcbursan dili qoyasan da çöldə. Sən dili isən məktəbə aparmaya hüququn yoxdur. Bu özü deyirəm, nə həmən o ikili... Mən məktəbə getdim, dilim evdə qaldı. Bəli, deyir ki, məktəbə getdim, dilim evdə qaldı. Bizimki də elə bir şeydir. Məktəbə gedəndə dili isən artıq qoymasan. Hətta idarəzada gedəndə də sən öz dilindən yəni danışmaq hüququn yoxdur. Gərək fars dilində danışasan. İstəsən türk dilində, yəni öz dilində danışma eləyəndə səni elə aqressiyayla, yəni qarşılayırlar ki, yəni danışmasan deyirlər ondan yaxşıdır. İndi bu Ərdəbildə, Təbrizdə bu problem yoxdur. Yəni necə yoxdur? Sən gedib hər hansı bir idarədə türkcə danışanda problem olmur. Səndən aqressiya, amma tutaq ki, məhkəmədə, orada rəsmi sənədlərdə, dövlət idarələrində sən mütləq bu ikili standartla üzləşirsən. Özəlliklə mərkəzə gəlirsən, Tehrana, Tehranın da yarısından çoxu türklərdir. Yəni, mən Tehranın özəlliklə cənub-qərb və cənub-şərq hissələrində və qərb hissələrində Azərbaycan türkləri də əsasən. Yəni, orada da bu problem yaşanır. Mən şahid olduğuma görə deyirəm. Sadəcə olaraq, o orta məktəbdə yaşayan uşaqlarda gələcəkdə onların formalaşmasında, şəxsiyyət kimi formalaşmasında mənə elə gəlir ki, bunun təsiri böyüdür. Yəqin razılaşarsın mənlə. Bilirsiniz, dildir insanın şəxsiyyətidir. Yəni, bir millətin deyərlər, tanınmasında dil böyük bir rol oynayır. Yəni, 35 milyon, 40 milyon, yenə deyirəm ki, bir millətin əgər dili yoxsa, fakt odur ki, sən o milləti danırsan. O millətin sən olmağın danırsan, sən o milləti əritmək istəyirsən, yəni əritmə siyasəti yürüdürsən. Düzdür, onsuz da onu eləyirlər bunlar, siz demişsən, 30-cu illərdən, Pəhləvi dövründən bu çox güclü yəni siyasət aparıblar, bunlar əritmə siyasət, assimilasiya siyasət. Düzdür, inqilabdan sonra, 79-cu inqilabından sonra, İslam inqilabından sonra biraz azad mətbuat yarandı, biraz əlbəttə. Azad mətbuat dediyim çox az müddət sürdü. Yəni biraz bizimkilər də biraz ruhlanmışdılar ki, hə öz dillərində. Çünki bu vədlər verilmişdi. Ki öz dilinizdə olacaq, məktəb, qəzet, hər şey öz dilinizdə. Bizimkilər də biraz ruhlanmışdı. Amma get-gedə görəndə siyasət dəyişir tamamilə. Yəni bizim millətə qarşı bu dəqiqə, yəni bu sistem, bu rejim, indiki rejim o bir rejimdən heç bir fərqli bir şeydir. Yəni ikisi də millət üçün, yəni bizim dilimizə, mədəniyyətimizə, kültürümüzə, yəni əritmə siyasəti yürüdürlər və indiki yürütməkdədirlər. Hadəm bəy, yenə qayıdıram əvvəlki suala. Bu dövlətin mövqeyi bəllidir. Dövlət Şiyə Fars mərkəzli bir idarəçilik sisteminə, ideoloji sistemə malikdir. Bunun kökündə şubiyyə düşüncəsi var. Bu şubiyyə düşüncəsi taxtacda türklər olan dönəmdə də bizim düşüncəmizi əzib, bizim düşüncəmizə, hətta Səfəvilər dönəmində də biz bunun şahidi oluruq, Qacarlar dönəmində də və bugünə qədər, ondan sonraki Pəhləvi dönəmi ki, dedik. Bugün biraz dünyada dil məsələsinə, insan haqları məsələsinə baxış dəyişib. Yəni, təkcə 1952-ci ildə 4 Bengallının
Pakistanda dillə bağlı etdiyi etiraza görə, öldürülməsinə görə artıq 1999-cu ildə Birləşmiş Millətlər Təşkilatı belə bir günü 21 fevralı beynəlxalq ana dili günü kimi qeyd elədi. Yəni, dünyada baxış kriteriyalar dəyişib, meyarlar dəyişib. O baxımdan bizdə də güneydə mənim də şahid olduğum mübarizə sivil yoldan gedir. Bax, siz milli fəallar bu sivil mübarizədə hansı etaplar nəzərdə tutursunuz gələcək üçün? Yəni, məsələn, bugün məktəb mübarizəsi gedir, məktəbimizi istəyirik, sabah rəsmi dil istəyirik. Yəni, bu artıq bir doğal haqlardır, təbii haqlardır. Bax, mən istəyirəm ki, bundan ötürə nə kimi işlər görülür? Bunlar haqqında danışaq, qısa olaraq. Yenə də deyirəm, İranda, yəni bu dil məsələsi, yəni Güney Azərbaycanda dil məsələsi çox böyük məsələdir, önəmli məsələdir. Milli fəallar da, yəni ziyalılar da, Güney Azərbaycan, Azərbaycanlı ziyalılar fəallar da birinci gücünü, yəni gücün fəaliyyətlərin bu yöndə yönəldiblər hamısı. Yəni birinci dərəcə hökumətdən, dövlətdən, sistemdən dillərin tələb edilir. Bu, bunların mənəvi haqqıdır. İran qanununda da var, beynəlxalq qanunlarda da, insan haqlarında da ən deyərlər strukturasında belə dil və dil mən hüququ var. Mən elə o tələb etmə mexanizmini soruşmaq istəyirəm. Tutaq ki, yeni Gamaq təşkilatı yarandı Güneyin daxilində, çünki siyasi mübarizə üçün imkan yoxdur. Bunların da məqsədi əslində elə dil mübarizəsi idi, insan haqları mübarizəsi idi. Hər birinə 9 il həbs cəzası kəsildi. Bax, bu mübarizənin metodu necə qurmalılar ki, dövlətin aqressiyası ilə üzləşməsinlər? Mən elə fikirləşirəm ki, elə hesab edirəm ki, bu çətin məsələdir. Yəni, İranda bu məsələni yürütmək, yəni ki, yuxarı səviyyə qaldırmaq biraz çətin məsələdir. Çünki İranın sistemi, yəni rejim özü, biraz özü bildiyiniz kimi, yəni ideolojik bir əsasları vardır. Yəni, hər şeyi İslamla, İslam qanunları ilə ölçür. Çünki İslam bərabərliyi, İslam bərabərliyi əgər varsa, İslam bərabər, kökündə bərabərlik deyirsə, bərabər hüquq yaxsı bizə də verilməlidir. Farsa bir fars vətəndaşına verilən hüquq bizə də verilməlidir. Fərqi yox, Bəluça da verilməlidir, nə bilim, Lora da verilməlidir, başqa millətlər də var ki, İranda yaşayırlar, onlara da bu hüquq verilməlidir. Niyə verilmir? Onda demək olar ki, yəni İslamdan danışmanın yəni burada yeri yoxdur. Əgər qanundan danışırsan, yenə də deyirəm ki, 15-ci bəndə bayaq dediyimiz kimi, yəni onda da işarə olunub ki, yəni başqa millətlərində dilində yəni öz təhsillərini davam etdirə bilərlər. Yəni bu hüququ var. Onu da vermirsiniz. Dil məsələsini ortaya gətirənlər həbs eləyirsiniz. Ən ağır cəzalar siz deyənlər kimi 9 ilə qədər həbs verirlər. Yəni ki, bu çox ağır cəzadır. Yəni dil məsələsində görə yəni, bu cür cəzalar vermək çox böyük haqsızlıqdır. Hatəm bəy, qarşıda parlament seçkiləri gəlir İranda. İstəsək də, istəməsək də, yəni Güney Azərbaycanda yəni, bu prosesdə olan milli fəallar, ictimai-siyasi simalar bu seçkilərə münasibətlərini bildiriblər. Müxtəlif münasibətlər var. Bəziləri deyir ki, milli fəalların seçilməsinə nail olmaq, bəziləri deyir ki, bəzilərinin, bəzi namizədlərin seçilməsinə dəstək verib, sonra onlardan nəsə tələb eləmək və yaxud da ki, bəzi milli fəal olmayan namizədlərin dəstəklənməsi, ümumiyyətlə baykot olunması, bu kimi çağırışlar da var. Dediyiniz bu problemləri sizcə parlament səviyyəsində həll etmək mümkün olardımı? Qarşıda parlament seçkiləri gəlir. Bir keçid də aldıq əslində mövzuya. Əlbəttə, əgər mümkün olsa, yəni bizim milli fəallarımız məclisə, yəni ki, deyərlər, parlamentə əgər daxil ola bilsəyirlər, bunu dövlət səviyyəsində, yəni məclisdə qaldırmaq olardı. Amma söhbət buradadır ki, İranın seçki sisteminə nəzər salsa, bu da mümkünsüz görünür. Yəni necə? İranın seçki sisteminə nəzər salanda iki dənə qurum buna nəzarət edir. Əslində nəzarət şurası var, nəzarət şurası. Nəzarət tam onun əlinin altında. Nigahban şurası. Şurayın Nigahban şurası. Seçkin keçirməsi prosesinə, amma ki, Daxili İşlər Nazirliyi həmin, yəni ki, prezidentin səlahiyyətində olan bir qurum nəzarətliyi. O qurum, yəni prezident özü İranda, prezident postu İranda çox cumhuriyyət qolunu deyərlər ki, dəstəkləyir. Amma ali dini rəhbər ki, var, o İslamiyyət tərəfinin çox, deyərlər, başında durur da, yəni ki, o belə. İndi burada bir söhbət necədir? Namizədliyi irəli sürənlər birinci Daxili İşlər Nazirliyinin o dövlətin yəni ki süzgəcindən keçməlidir. Bizimkilər ən birinci də elə orada yəni ki onların hamısını səlahiyyətdən saldılar. Yəni icazə vermədilər ki, hətta namizədlilər qeydə alınsın.
İkinci oradan keçənlər də gedirlər, yenə ki, Şuran Cəhban, hamı siz deyirsiniz, Şuran Cəhban Nəzarət Şurası var. Orada yenə təzədən bir dənə də süzgəcdən, bir dənə də filtrdən keçirlər. Yəni ki, tamamilə yalnız bizim... Hansı kriteriyalarla onların namizədliyi qəbul olunmur? Bizimkilərə milli faalların, yəni ki, onları bölücülükdə ittiham edirlər, əsas çox bölücülükdə, hökumətə qarşı, dövlətə qarşı çıxartmaqda, çağırışlar verməkdə. Bu, belə kimi bir şeylər, yəni ki, bizimkiləri əsas belə şeylər. Amma inqilab rəhbərinin çağırışı var idi ki, hətta nizamı sevməsəz belə seçkilərə qatılın. Amma bizim milli fəallardan səhv etmirəmsə, 30-35 nəfər adam, bəlkə də sayları çox olub, mənim izlədiyim qədər müraciət etdilər, namizədliklərini verdilər. Hətta milli fəal olmayan, amma Azərbaycan düşüncəsi ilə olan çox dostlarımız var idi ki, onlar da namizədliklərini verdilər, amma qəbul etmədilər. Qəbul. Və dediyiniz kimi, o, səhv etmirəmsə, İran seçki qanununun, orada qanunu mədəni ilə müəyyən olunur, yəni mülki məcəllələrlə. 29-cu bəndin əsası gətirdilər ki, yəni siz deyən kimi, İranın ərazi bütövlüyü ilə bağlı təhlükəli şəxsiz. Bir növ, ölkə vətəndaşına bir persona non grata ki, ayaması yapışdırırlar. Mənə gəlir ki, rəhbərin bu dediyində artıq səmimiyyət görünmür. Siz necə düşünürsünüz bunu? Rəhbərin o sözünə gəldiyizə, bəli, rəhbər dedi ki, bəs ölkənin naminə, ölkənin imicinə görə, hətta məni sevməyənlər, məni sevməyənlər belə gəlsinlər, səs versinlər. Amma siz deyən kimi... İştirak etsinlər idi, mən səhv etməyəmsə. 12 min adam iştirak eləyib, 12 min adam İrandan iştirak eləyib, məclisə namizədliyin verir. Onun 49%, yəni yarısıdır, 50% demək olar ki, səlahiyyət verməyiblər, yəni bunlara imkan yaratmayıblər ki, hətta bizimkilərə gəldikcə, bizimkilərdən heç demək olar ki, 50-yə yaxın, 40-a yaxın milli fəal yazar, Azərbaycan düşüncələr, şəxslər, yəni namizətlilərini vermişlər, hamısını dedim, birinci istansiyada, həmən Daxili İşlər Nazirliyinin yanında olan seçki komitəsi ki var, orada bunların hamısının səlahiyyətini sağlayırlar, yəni heç birinə imkan vermədilər ki, hətta namizətlilərin imkan vermədilər ki, irəli sürsünlər. O ki, qaldı siz deyən kimi rəhbərin sözünə demişdi ki, bəs bəli, məni sevməyənlər də gəlsinlər, seçkiyə qatışsınlar. Amma ki, bəs necə olur ki, deyirsən, bir tərəfdən deyirsən ki, məni sevməyənlər də gəlsinlər, seçkiyə, məni istəməyənlər də, dəstəkləməyənlər də gəlsinlər, seçkiyə qatışsınlar. Amma sən bir tərəfdən namizədliyindən irəli sürənləri necə haqsızcasına hamısını, yəni ki, qarşısını kəsirsən ki, hətta namizədlilərini veriblər. Həm birinci istansiyada onların hamısını heç qoymursan ki, Şurani Cəhban ki vardır, ən qəddar, deyərlər, filter olacaq, heç orada imkan verilmir, bizimkilər ora qədər geçsinlər, çıxsınlar. Ona görə bu sistem ki vardır, seçki sistemi İranda demokratik bir seçki keçirilmir ki, tuta biz orada hüquqdan danışaq, nədən danışaq. Mənə elə gəlir ki, bu yersizdir. Qanunvericilikdə dəyişiklik olsa, bəli, biz yəni bizimkiləri məclis səviyyəsində, dövlət səviyyəsində bizim məsələni, millətin məsələsini qaldırmaq ancaq qanunvericilikdə dəyişikliklərlə bir qismət dəyişikliklər olsa bəlkə bizə imkan yaranır. Bu perspektivi görürsünüzmü siz? Mənə elə gəlir ki, əgər güclü dirəniş olsa ki, vardır son illər görsəni, güclü dirəniş olsa rejim gedəcək bu. Rejim getməlidir, yəni ki, 100% getməlidir, bəzi hüquqlarımızı verməlidir, tanımalıdır. Yox, dirəniş olmasa, təbii ki, o da verməyəcək. Hatəm bəy, son dönəmdə, yəni yanvar ayında artıq İranla Qərb arasında anlaşma oldu. Rejimin getməsi ilə bağlı olaraq, burada fikirlərdə bir haçalanma yarandı ki, rejimin getməsini istəyən daxildəki qüvvələrdən daha güclü qüvvələr Qərb idi və Qərb 37 il, artıq 3-10 illik, 4-cü 10 illikdir ki, İran rejimi ilə mübarizə aparıb, amma bunun sonu gəlib çatmış, sonunda bir təvafuq deyirlər, razılaşmaya gəlib çatdılar. Siz rejimin getməsi deyəndə hansı, o bayaq qeyd etdiyim ki, perspektivi nəzərdə tutursunuz? Mən rejimin getməsini demədim, mən dedim ki, qanunvericilikdə əgər dəyişiklik olsa, yəni bizim üçün nəsə şərait yarana bilər orada, yəni istədiyimiz hüquqlara belə çata bilər. Amma indiki hal-hazırda, yəni bu qanunlarla, yəni sərt qanunlarla biraz mümkünsüzdə çətin görünür, çox çətin görünür. Çünki addım atanlar da o dəqiqə həbs olunurlar, yəni o dəqiqə basqılara məruz qalırlar, hətta sürgünlərə bildiyiniz kimi
bizim milli faallardan İranın başqa ərazisində, daxili şəhərlərinə, Şiraz, İsfahan, Kirman, nəvim, bu şəhərlərə sürgün edirlər ki, biraz ictimadan uzaqlaşdırsınlar bunlar. Çünki bunlar təsir qoyurlar. Da. Belə düşünürlər ki, bunlar təsir qoyurlar. İndi yenə də görürsünüz, iki İsfahan ana dil günü münasibəti ilə həbsdə saxlanan, sürgündə saxlanan Şirazda milli faalımız Abbas Lisani, ona yeni qadağalar qoyublar, hətta ailəsi ilə belə telefon danışıqları, görüşlərinə belə icazə vermirlər. Yəni, bunlar belə baskıda saxlayırlar. Yəni, bizim hərəkəti Güney Azərbaycanda, Milli Azadlıq hərəkatını bunlar hər zaman yəni, çox yüksək səviyyədə bunun baskı altında saxlayırlar. Doğrudur, Hatəm bəy. Hər halda indi siz də İrandakı durumu bilirsiniz, mən də bilirəm şəxsən. Amma bütün bu baskılara rəğmən, bütün bu dövlətin əlində olan iqtisadi, inzibati, hərbi, polis resurslarına rəğmən, orada bir millət dirəniş göstərməyi bacarır. Aşağı, yuxarı, zəif, güclü bu dirənişi göstərirlər. Bayaq qeyd etdiyiniz kimi adları onlarla, yüzlərlə belə oğullarımız var ki, öz şəxsi mənafeyindən, öz ailəsindən, hətta ailəsinin maraqlarından keçərək, özlərini çətinliyə, təhlükəyə ataraq bu mübarizəni davam etdirirlər. Mənə elə gəlir ki, bayaqki sözümə qayıtmaq istəyirəm. Bu mübarizənin sonucu məhz bunların dirayəti, bunların müqaviməti nəticəsində sonuca doğru gedə bilər. Çünki bu qərblə anlaşmalar, nə bilim, kənardan təzyiqlər filan, bunlar hər zaman dövlətlər arası siyasi proseslərin sonucu ola bilər. Bu siyasi proseslər də bizim xeyrimizə olmaya bilər, necə ki, olmur. Ona görə mənə elə gəlir ki, elə ən doğru yol, yəni milli fəallarımızın tutduğu yoldur. Sizin də bayaq dediyiniz kimi, bütün problemlərə rəğmən bu yolu davam etdirmək. Biz də bu yolda əlimizdən nə gəlirsə, haqlı mübarizədə soydaşlarımıza dəstək olmağa hazırıq. Sizə təşəkkür edirik bugünkü verilişimizə gəldiyinizə görə. Sözünüz varsa, bir neçə kəlmə. Bir dənə demək istəyərdim ki, Güney Azərbaycan Milli Azadlıq Hərəkatı tam sivil, yəni radikallıqdan uzaq, tam sivil və mədəni bir hərəkətdir. Doğrudur. İran rejimində bunu çox gözəl bilir, yəni anlayır ki, məhz İran rejiminin qorxusu da bundan, yəni sivil hərəkət, yəni xalq hərəkatı həmişə biraz diktatura rejimlər üçün biraz təhlükəli olub. Güney Azərbaycanda gedən Milli Azadlıq Hərəkatında hər bir radikallıqdan uzaq, tam sivil və qanuni, qanun çərçivəsində lazım gəlsə qanunun dəyişilməsinə nail olmaq məqsədi ilə hətta yenə də qanun çərçivəsində öz hərəkətini yəni davam etdirəcək. Və inanıram ki, biz yaxın gələcəkdə istədiyimiz hüquqlara nail olacaq. İnşallah. Sizə təşəkkür edirik bir daha və əziz izləyicilərimiz, bugünkü verilişimiz burada sona çatır. 21 fevral 2 İsfənd münasibəti ilə bütün soydaşlarımızı, ana dili hüququndan məhrum olan əziz balalarımızı bağrımıza basırıq və bugünkü proqramımız burada sona çatır. Sağ olun, sağlıqla qalın.